Nə nə bişirirsiniz, nə düzəldirsiniz? Badımcan bişirirəm. Badımcan ləvəngi. Bəli. Bu talış donası. Talış donasının ən belə deyək də dadlı yeməklərindən biridir. Hə. Başqa nə yeməklər bişirirsiniz? Bütün yeməkləri bişirirsiniz. Orada indi kişi olacaq. Bəli, ləvəngin toyuq pişirmişəm, polu pişirmişəm, şirin qurma pişirmişəm. Hə, gördünüz? Baxın, bu da sizin üçün talış kişisi. Dadlı yeməli. Dadından doymayacağınız, nənəmizin öz əlləri ilə, zəhməti ilə hazırladığı. Neçə yaşınız var idi buranda? Mənim 26 yaşım olub. Və anamızın da 17 yaşım. 17. Qaçırdınızsınız yoxsa? Yox, yox, yox. Dədə-baba. Dədə-baba qaydaqanla elçi göndərmişəm. Neçə gün tanımız oldu? Yox, bir gün oldu. Deməli, iki gündə, daha doğrusu. İki gün. İki gün. Hə, qonşu, qohum falan belə idi, yoxsa? Yox, yox. Kəndim bu başında mən olurdum. Baba, əskərliyə təzə gəlmişdi. Vuruldum ona. Siz vuruldunuz, yoxsa kişi vuruldu? İkiniz də bir oldu ki. Ailə də razılıq vermişdi də. Bəli. Taş dilində danışa bilirsiniz? Nədir? Danışam da. Yox, danışa bilirsiniz də. O, babamıza bir dənə talış dilində sevgimizə etiraf edeyim. Siz nəzmə olmaz bu? Aha, nə? Yaxın qoydum. Yaxın qoydum. Haa. Nənə sevgisini etiraf eləyəcək. Nənə sevgimi öz dilimizdə etiraf elə. Talış dilində. Hayır onunla. Çiç gördür, çiç gördür. Şükür nə iş? Şükür bə xıdı xıdı. Bu nə həmə bənə bəmə durdu ömürlü bu ku. Salmatı ömür yaşamış bu bun. Həyatda nəyinim, necəyinim dilimə gətirməyəsiniz. İndi axırın başa düşdüm əvvəlim tərcümə elə.